وَمَا أَرْسَلْنَا مِن قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِن كُنتُمْ لَا تَعْلَمُونَ السلام عليكم və rəhmetullah. Qardaşlar, bir mühüm xatırlatma etmək istəyirəm. Allah'a həmd və şükürlər olsun ki, Allah Taala bizə bu qələbəni bəxş eləyib. Allah Taala bizə Bu sevinci yaşadır və həqiqətən bu qələbə Allah tərəfindən olan bir nemətdir. Amma bununla yanaşı görürük ki, bəzi qardaşlar həmin bu neməti nankorluqla qarşılayır. Küfrlə qarşılayır, şükürlə qarşılamır. Görürsən ki, statuslarında musiqili çaxtlar yayır, musiqili dualar yayır. Bu Allahın nemətini şükürlə deyil nankorluqla qarşılamaqdır. Çünki Allah Taala deyir ki: "Lə in şəkərtum lə izidənəkum iz və lə in kəfərtum in əzabı lə şədid." Əgər şükr etsəniz, and olsun ki, sizə olan nemətimi artıraram. Və əgər küfr etsəniz, həqiqətən mənim əzabım şiddətlidir. Şükür tək dillə şükürlə olmur. Tək də Rəbbimsə şükürlər olsun. Sənə həm də onunla deyil, şükür həm əzalarla olur, həm qəlblə olur, həm də dillə olur. Ona görə də Allahın bu nemətini eşitdikdə, qələbə xəbəri eşitdikdə bizə vacibdir ki, bu neməti şükürlə qarşılayaq. Şükürlə qarşılayaq. İbadətlərimizi artıraq, dualarımızı artıraq. Allah'a olan itaatlərimizi artıraq ki, Allah Taala da bizə olan bu nemətini artırsın. Xüsusən də o insanlar ki, musiqinin haram olduğunu bilirlər və bunun haram olduğunu bilə-bilə yenə görürsən ki, statusuna musiqili statuslar qoyurlar və yaxud musiqili dualar qoyurlar. Zəhən insan ola biləsin ki, kimsə musiqinin haram olduğunu bilməsin. Ona görə həmin insan günah daşımır. Amma sən musiqinin haram olduğunu bildiyin halda niyə görə Allahın bu nemətini şükürlə deyil, Allahın bu nemətini nankorluqla qarşılayırsan, ey müsəlman? Və xüsusən də vurğulamaq lazımdır ki, elə bizim başımıza gələn bütün bu musibətlər Allahı olan asiliyimizin Allah'a olan itaətsizliyimizin üzündən gəlib, şüklər çoxalanda, asiliklər çoxalanda Allah Taala düşməni bizim üzərimizə musallat eləyir. Necə ki Allah Taala buyurur ki: "Və kədəlikən vəlli ba'da zalliminə ba'dan bima kənu yəksəbûn." Etdikləri günahı, günahlar ucbatından, günahlar səbəbi ilə bəzi zalimləri, bəzi zalimlərin üzərinə musallat edərik. Düşmənin bizim üzərimizə musallat olmasının əsas səbəbi elə bizim etdiyimiz bu günahlar olduğu halda necə olur ki, sən ey müsəlman, Allahın sənə verdiyi bu neməti də nankörlüklə, asılıqla qarşılayırsan və onu Allah'a şükürlə, itaatlə qarşılamırsan. Buna görə də diqqət yetirməli lazımdır, əziz qardaşlar.